Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Mənim xəyallarım var. Mənim öz dünyam vardı. Şəhid oldum, yerim gözəldi, zəki ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən sağ olsun. İlahi, əsgərlərimizi qoru. Vətən sağ olsun. Məni çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mübarək olsun. Vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, mən şəhid oldum, yerim gözəldi, təkil ağlama. Salamlar, saygılar bütün Türk dünyasına. Otaylı butaylı soydaşlarımız, qardaşlarımız, Azərbaycanlılara. Salamlar Turana. Salamlar şəhidlərimizə. Bugün gəlmişik şəhidimizin evinə. Şəhidimiz Xudayev Samir Səmədoğlu, onun evinə. Onun gözəl xatirələri, o günlər ki yaşayıb, şəhid olan günlərinə görə, hansı istiqamətdə şəhid olub, onlara görə atası ilə, anası ilə, qardaşı bir də bacısı ilə söhbət edir. Bu gözəl xatirələri bir də şəhid olan günlərinə görə söhbətlərimiz aslında. Sözü verir şəhidimizin atasına, şəhidimizə görə söhbətlər verəsinə. Çox sağ olun, təşəkkür. Buyur, ata. Mən Xudiyev Səməd, Famil oğlu, Xudiyev Samirin atasıyam. Şəhid Xudiyev Samirin atasıyam. Mən oğlum Samir 2021-ci ilin avqust ayının 28-i, iyul ayının 28-i həqiqə hərbi xidmətə çağırıldı. Xidmətə çağırıldı və bu Rüşkülə apardı. Bir 15 gün orada qalan sonra qusaraq, qusardan 2 ay 15 gün qalandan sonra Laçın ayın, sentyabr ayının 28-i Laçına getdi. Qaragöl 157 en hərbi hissiyə getdi. Orada 4 ayın əsker olarkən Qaragöl döyüşlərində iştirak elədi. Bax, bayaq ki, gənc əsker olduğu üçün komandilərinin dediklərinə görə deyirəm mən. Oğlum deyə tərifləmirəm. Tərifləyənləri tərifləyənlər, ancaq ata tərifləsə biraz özünkü çıxır. Dediklərini deyirəm. Həmişə mən özüm 23 yaşında məcburi köçkün kimi, Füzulayında məcburi köçkün kimi Bakı şəhərinə gəlib, anam, qardaşım, ailəmizlə məcbur köçkün Bakıda yerləşmiş, yaşamışıq. Və sonra 1998-ci ildə ailə qurdum, üzr istəyirəm. Ailə qurduqdan sonra 2003-cü ildə Samir dünyaya gəldi. Samir ikinci övladdır, oğlumdur. O elə doğulandan bambaşqa sakit bir dünyalı bir uşaq idi. Həqiqətən düz deyirlər ki, həmişə seçilmişlər gedir. Şəhidliyə, zirbiyyədə o, hər oğlun işi deyir, şəhidliyə, zirbəsinə qoşa-qoşa gedənlər ürəkdən, qəlbdən yanan, vətən sevgisi, vətənə məhəbbət olan
vətənə saygı duyan, ailəsinə saygıdır, namusu, qeyrətlə böyüyən uşaqlar həmişə şəhid olmaq zirvəsinə ucalır. Uzalmaq istəyir daha doğrusu. Və mən elə həmişə danışardım, ata bəs bizim torpağımız nəmindən belə elə danışanda, vəziyyətdən də cavanlıq başımıza gələn hansırada danışanda, onlar uşaqlar həmişə diqqətlə oturub iki qardaş qulaq asırdılar. Samud gözü ürəkli uşağıydı, qorumaz uşağıydı. Dəfələrlə, məsələn, indi taytuş arasında cavanlıqda olur. Mən həmişə ondan ehtiyat edirdim. Onun buran əhli var idi. İdmanı o iki moxçu idi. İdmanı da qalmışdım onu. Elə gedəndən 2-3 aydan sonra yarışlara çıxartdılar ki, döyüşkəndir. Qorumuz, rayonlar, Respublika, Dağıstanda, Azada yarışlara çıxardırdılar. Nəsə, birinci, ikinci, üçüncü yerlər tutub. Və orada medallar da, fərmanları durur. Sonra əskərlikdə, yəni bu ilk aldığı, düz elə ki, uşaq aldığı tərbiyəni, uşaq evin aynası güzgüsüdür, aldığı tərbiyədə gəlir və çox sakit, mülayim bir uşağıydı, həqiqətən. Yəni, tərbiyəlməz, mükətdə kim məni görər deyirsən, oğlun çox, uşaqların çox mərfətli, qanacaqlı, həm də gözəl idi, bir belə çox simpatikli idi, rütçan desək, gözəl idi Allahın olsun. Gözəllik, sarı-sarı elə gendən, 100 nəfərin içində baxsanı gendən görüşürdü. Məktəbdə bir ilə şahin içində gendən görüşürdü. Birisi də əskəriyə getdi, ürəklə getdi, kişi kimi getdi, yola saldıq. O da iş, onun döyüş yolu Qaragöldə oldu. Əvvəli posta dururdu, sonra Qaragöldə ermələr 7 post aldılar onlar orada. Bizimkilər orada iştirak edildi, dostları şəhid oldu. Sonra, döyüşdən sonra, sonra getdi həmlə qrupuna, komandaya, komanda sastiyarlığında seçildilər ora, getdi. Orada da məşq, idman, o həmşə gələndə deyirdi ki, dostlarım şəhid olub orada, heç qəlbimə yadından çıxmır. Qaragöldə döyüşdə posta qırmışdılar, münamiyyət ateşində posta qırıb. Deyirdi onların, hələ gənc əskər olarkən onların dikələrini yığmışdı. Hansı ki, qolum bir yanına tapdım, gətdim. Başım bir yanına tapdım, gətdim. Yığdıq zamanı sumkuya, şüftü təhsil elədik, göndərdik. Yəni, qorxmazlığına gətirirəm, gənc olmağına baxmayaraq. İnsan gördüksən, biçdiksən, bərkir, möhkəmləşir. Yaş, ağıl yaşda deyil, başdadır. Biraz da həyəcan, qorxu, həyəcan, biraz da şey, insanı mükəmməlləşdirir, yetişdirir, bərkidir. Orada da 160 nəfərin içində atışda birinci yerə çıxdığına görə mükafat verildilər, ona obska verildi və mükafat verilmişdi ona. Mükafatın da qarşısında 5 gün obska verilmişdi ona, məzuniyyətdən, apreldə gəlmişdi ondan qabaq, ona düşən məzuniyyət idi. Amma 5 gün növbəsən kənar elə bil. Əhlatçı olduğuna görə vermişdi, general tərəfindən vermişdi. Bir əskəri iki general tanıysa, böyük bir xoşbaxlıqdır. Hər əskərə nəsib olmur o. Bu da yaxşı cəhətlərinə görə seçilirdi. Həm çasda, məsələn, gələn uşaqlar, dostları, komandir, əskər yoldaşlar, cəhb yoldaşı gələndə deyir, çox. Allahın olsun, bir Sumqayıtdan gəlmişdi. Resulullah oğlanın adı nə idi, yadından çıxdı? Turan. Tural. Ağlayırdı ki, mən onun məzarını görməyincə inanmazdım ki, o uşaq şəhid olur. Mən deyir, gəldim, dedim, yalan deyirsiniz, yalan deyir. Gəldim, məzarı dəfnə çatanda dedim, hə, Samir şəhid olub, yəni, burada. Son tapşırığı yerinə yetirərkən, Sarıbaqay yüksəkliyində 2558 metrə hündürlükdə son tapşırığı yerinə yetirərkən, orada şəhidli zirvəsində yüksəlmişdir. Mən başa düşürəm, vətən uğrunda ölən varsa vətəndir. Torpaqında şəhid də olmalı, yaşamaq istəyirsə bu millətin, dövlətin daim olmaq üçün həmsə şəhidimiz də olmalıdır, qazimiz də olmalıdır. Bu danılmazdır. Vətən uğrunda ölən varsa yenə vətəndir. Mənim oğlum şəhidli zirvəsində yüksəldi, düzdür. Az yaşadı, 20 yaşı olma, 20 yaşı 17 gün, 18 günü keçmişdi. Az yaşadı, kişi kimi yaşadı, kişi kimi ömür sürdü, amma xatirələrdə qalmalı. Əvvəliyyətə mən dərdim, getdim, Azərbaycan dövləti nə qədər varsa bu dünya yer üzündə, bizim suvenir dövlətimiz varsa, onlar da yaşayacaq.
yaşadacağız, yaşadacak dövlətimiz tərəfindən yaşadılır ve yaşadılacak. Ve eləcə də sayılıb seçilənlərdən belə deyək. Mən razıyam bu günləri dövlətin yanaşması bizə qayğısından. Neyin ki, mən yani şəhidlərə qoyulan şəhidlərin yolunu deyim, hörmətli yolun gətirdiklərinə görə razıyam, yolun gətirdiklərinə görə mən bu günləri o belədə razıyam. Allah şəhidlərimiz, cəm şəhidlərimizə rəhmət eləsin, yerləri cənnət məqamları ucaq olsun, qazilərimizə şəfa versin. Bu qədər. Çox sağ olun Ata, sözləriniz üçün, söhbətləriniz üçün. Ata, mən bir söz deyim ki, siz öz bilirsiniz ki, biz sadə ölümdə, demək olar ki, biz 5 ay, 6 ay, 1 il, məsələn, 40 bir dət tamam olacaq. Şəhidlər heç zaman unutulmur. Yəni, şəhidlər, biliyorum, biz el olub ki, 30 ildən sonra, indi 32 ildən sonra şəhidlərimizə anım gedirtdürük. Yəni, şəhidin zirvəsi hər zaman ucada olubdur, ucada olacaqdır. Heç zaman yadlardan çıxmayacaq və çıxmayıb çıxmayacaqdır inşallah. Çox sağ olun sizdən söhbətlərinizə, təşəkkür edirəm. Ondan sonra söz edirik, indi sizdən sonra anası ilə də bir söhbətimiz olacaqdır şəhidimizə görə, şəhidimizin yaşadığına görə, şəhid olan günlərinə görə. Sizdən təşəkkür edirəm zamanınızı da qıraqdığınız üçün. Çox sağ olun, təşəkkür edirəm. Bir kəlmə deyim. Həmişə o döyüşə gedəndə, bir neçə döyüş tapşıqlarına gedəndə, Qaragül döyüşünə gedəndə həmişə haqqınızı, halallıq istəyir bizə, haqqınızı halal edin deyirdi. Biri səfər deyəndə mənə çatmadı ki, necə, dedim ay oğul, nədir, ölmə gedirsən. Yəni, bu döyüşə gedən əskər olsun, zabit olsun, hər kim olsun, öldürməyə gedir, ölməyə yox. Ümid sonunda ölür. Yəni, bir insan, Şeyx Şamil deyir, bir insan sonunu düşünən qəhrəman olamaz. Yəni, bu bilsə ki, orada gedib öləcək, bilir gedir şəhid olmağa. Yəni, ümid ilə gedir, ümid sonunda ölür. Həmişə o halallıq istəyirdi ki, haqqınızı halal edin, mən döyüşə gedirəm. Allah, həm çətindir, həm ağırdır, həm fəxr edicidir, həm belə mən oğlumla fəxr edirəm, qürur duyuram. Nəyin ki, mən bütün aləmiz, nəslimiz, kökümüz, yaxınlarımızın bizi sahibi görən dövlətimiz tərəfdən fəxr edirik ki, yəni bu günləri yenə deyirəm, bizim alnımızı təmizə çıxardan vaxt var idi, vaxt var idi. 93-cü ildə torpaqlarımızı alanda, biz Rusiya, mən bir neçə dəfə getmişəm, işlə əlaqədən, həmin qonaq getmişəm. Həmişə adam sıxılırdı, mən dəfələrlə spora düşmüşəm, sporlarım olub. Məsələn, deyirdilər ki, belə hil, amma bu torpaqlar alınanda bizim alnımız əvvəlki kimi açıq. Mən deyərdim, qeyrətimizi 1-100 artırdılar da, belə deyək. Ona görə biz fəxr edirik ki, həqiqətən müşəhidlərimiz, cəm müşəhidlərimiz Allah rəhmət eləsin, yerləri cənnət olsun, məqamlarımız olsun, qazilərimizə şəfa versin. Mən şəhid olanda, şəhidi xəbəri, o son avqust ayın 5-i, bizə şəhidi xəbəri gəlməmişdən qabaq, mən axşam saat 8 radələr olardı, zəng elədim. Komandirə ki, orada bir nəfər yoldaş vardı, salamatçılıqlı döyüş atışma gelirdi. Olur, narahçılıq vardı. Biz həmişə parolla danışırdıq. Mən açıq deyirdim müharibə döyüşləri. Həmişə deyirdim, üstü örtülü, yağış yağır, dolu var, dolu yağır. Parolla danışmışıq həmişə mən. Özüm hərbdə olduğum üçün bilirəm nə var, nə yox. Biz ona da, yəni düşmən qulaq asır deyə, deyirdim yağış yağır, yağış avtomatdır, dolu artilleriyadır. Şimşək toplardı. Yəni, parolla danışırdıq. Həmişə ki, çox danışmıyor. Gecə mən danışdım, dedi ki, atam, gedirəm, demək gedirmiş kəşfiyyatla tapışırıqa. Saat 8 olardı. Və dedi, uşaqlar getdi şam yeməyinə, mən qaldım. Demək, son gün danışıqıymış mənlə. Getdi, səhər-səhər onun yarısı, mən zəng elədim, bir də məlumə, vəziyyət nədir, salamatçılıqdır, dedilər salamatçılıqdır. Sonra, mənim danışımdan sonra onun yarı 11-ə qalmış, şəhidli zirvəsində yüksəlib. Bizdə evdə bir anası ilə mən bilməmişəm, bir də qardaşı. Yaxınlar, oğullar zəng edir, vəziyyətlətərdə atışma gedir, Samirlə danışmışsan, əlaqə saxlamışsan, belə elə.
Hə, danışmışam onda. 12-ni askıya və gəlirəm, o deyir, bu rayondan zəng gəlir, Səlyandan zəng gəlir, biri İmişdən zəng elədi, biri Sumqayıtdan zəng elədi, Allahın sözü, biri Əlvarandan zəng elədi. Öz rayonumuzdan, Beyləqandan, kim hərdədə oradan zəng elədi, yaxını Bərdədən, Kirvəsi zəng elədi. Bu, ağılma nə gəlir, deyirəm, yarım saat deyil danışmışam. Hə, qardaşım, demə, rayon komissarlığına zəng evlə, polis bilməsinə, hava, şey, gəl, qardaşım iş yerdən götürür. Qardaşım mənə dedi ki, evdəsən, gəlləm sən, dedim, sən heç vaxt bizə gəlməzdin, indi xeyir olsan bu vaxtı gəlsən, iş vaxtı. Dedi, yox, elə bir qalmışam, gəlirəm sizə. Mən maşını dözmədim, tez paltarımı giydim, evdən çıxdım, mən istirahətə gəlmişim, gün ortabədə gəlmişdim. Tez çıxdım, gördüm qardaşım 200 metr aralıqdan, 200-300 metr aralıqdan gördüm qardaşım gözünün yaşı sifəsindən gəlir. O ağlayan da onun özü də qazidir. Daha ürəyim döyünməyə başladı, yaxınlaşdım, at verdim. Ki, nəsə olub, dedi, yaralanıb. Dedim, nə olub, dedi, qılçından yaralanıb. Qəlpə qılçasını aparıb. Dedim, düzündə tək qılçası olmasın, salamatdır. Dedi, gördüm, dodağı titriyib, titriyəndə bildim ki, hər şəhid olub. Bütün yarısı idi ki, gün orta bütün yarısı, səhər səhər olub, bütün yarısı idi. Anası da evdə idi. Qayıtdım geri, ev birbaşa anasına narahat idi, gördü, ağlaşma. Birbaşa dedim ki, başqasından eşitməm, məndən eşitib, oğlu şəhid dizilməsinə yüksəlib, bu qədər. Bizim də xəbəri eşitməyimiz bu dərəcədə oldu. Bu halda oldu. Bir daha yerləri cənnət məqamlarınız olsun. Allah bizlərə səbir versin ki, biz yaşadıqca onların yolunu, nə bilim, çatışmayan məsələ nəsə, ailədəmi, işləmi, gücdəmi, bu mehribançılığımı, dostluğumu, qardaşlığımı onlar üçün eləyə bilək, valideynlər böyük gücdür. Yəni, ata-ana olduqca varis də ata-ana sayılır də burada. Yəni, şəhidin varisi ata-ana sayılır, nə manədə sayılır? Yəni ki, həm valideynidir, həm nə problem olsa həll eləmək ilə valideyn ata-ana həll edir də. Onlardan sonra biraz zaman hər şeyin məlhəmidir, vaxt. Biraz yumşalma olur. Amma bir dəfə bir insan, bir şəhid rəhmətə gedir, cənnətdə sual verirlər ki, şəhid özü sual verir ki, mələ elə bilirlər. Burada göl var idi, burada böyük bir göl var idi. Niyə məsə indi bunda su qalmıyıb, dibində bir dam su qalıb? Deyir, sən şəhid olanda, sən rəhmətə gedir, şəhid olanda, ham ağlayırdı sənin üçün. İndi o qalan gözyaşı az olan ananın gözyaşlarıdır. Yəni, bir müddət zaman hər şey məlhəmi də deyirəm. Bu ağlamaq ananın gözyaşıdır, tək ananı ağlayır. Bəlkə də biraz, burada mən səhv edirəm, şəhid üçün ağlayanda hamı ağlayır, amma misaldır, ola bizim mən nəsə bir haradasam, düz demirəm, amma yəni belə olur ki, biri rəhmətə gedir, deyir, ancaq az, bu günə kimi ağlayan anandır, 40-dan sonra ağlayan anandır, o ananın gözyaşları. Mən çıxıram bayrağa, gedirəm, gəlirəm, amma ana evdə bütün gün şəkillə durur, ağlayır, çox çətindir. Allah, həm çətindir, həm ağırdır, belə. Övlə atıya, anıya dözmək olur, valideynin dərdinə dözmək olur. Amma övladın dərdi biraz ağırdan da ağırdır, çətindir, çox çətiniymiş. Mən bunu indi demək olar, dərk edirəm. Çox çətindir, Allahım olsun. Çox sağ olun, ata. Siz bilirsiniz ki, bir o uşaq o zamanızdan ki, sizin evinizdə idi, sizin evladınız idi. İndiki üç rəhli bayrağla gəlibdir. Bütün Azərbaycan, bütün Türk dünyasının şəhididir. Yəni. İndi bütün Azərbaycan şəhidlərimizə ağlayır. Yəni bütün Azərbaycan şəhidlərimizi heç vaxt unutmayıb, unutmayacaq. Çox sağ olun söhbətləri üçün, ata. Zamanınızı bizə buraxdığınız üçün sizdən təşəkkür edirəm. Çox sağ olun, təşəkkür. Deyirləri, o şəhid olmamışdan Anya Ayanoğlu. Sami şəhid olmamışdan. O tabut mənim gözümün qabağındaydı. Həqiqətən o tabut gəlirdi. Özüm elə bir Allah'tan izin vermirdi ki, onu kiməsə deyəm. O gözümün qabağında gəlir. Allaha yalvaram ki, ay Allah, bu nədir? Belə mənim gözümün qabağında tabut gəlir. Ayan olur anıya. Amma ayın üçü şəhid oldu Laçında. Narahat idim. Telefon həmişə baxırdım ki, vəziyyət nətərdir, uşaq orada olduğuna görə çox narahat idi.
Telefon elimden düşmüyordu. Ayın üçü onu eşittim. Yoldaşım akşam eve gelende gözledim. Ona kimi narahat edin. Dedim tez uşağı yığdı. Orada şehit var narahata. Samir'de. Yığdı dediler ki burada değil de yukarıdadır. Gelende zeng eliyer. Zeng elemedi. Üçü danışmadı. Ayın dördü danıştı. Dördü danıştı. Gelende yoldaşım sersi zeng elədi. Danıştı. Ayın dördü. Dedim Samir, senden narahatam. Ananın üstüne ne tersen dedi. Ana, menden narahat olma. Ben yaxşıyam. Siz yaxşı olun. Ayın dördü danıştım. Dedi, o sözü oldu ki, siz yaxşı olun. Ben yaxşıyam. Menden narahat olmayın. Sonra da ondan sonra da en son onun danışı oldu ki, bəs bacımı oxut. Dedim, niye elə deyirsən də? Oxuyur. Deyir, ana, onu günahı oxudarsan, yaxşı. Dedim, axı, oxuyur. Sən niye elə dedin ki? Dedi, ana, onu oxudarsan. Dedim, yaxşı. En son danışığı oldu. Avqustun 5-dəki həmən gündə elə bir mənim həmişə telefon əlimdə olurdu. Həmən günü mamam xəstə idi. Getdim onun yanına, telefon olmadı əlimdə. Və həmişə əlimdə olurdu. Baxırdım. Demənin ayın 11, avqustun 5-i 11-də şəhid olur. Hamı bilir, mən heç kim demir. Mən həmən gün evdə deyildim, elə getdim mamamın yanına, sonra qızı hazırlığa qoymuşdum. Getdim oradan götürdüm, gəldim evə. Elə o zəng eləyir, bu zəng eləyir, nə tərsiz, nə tərsiz deyildim, nəyisi olub ki, elə hamı zəng eləyir. Elə üçün yarısı bildik ki, şəhid oldu. Heç kim demirdi. Bütün yarısı bizə deyirdilər. Amma 11-də şəhid oldu. O, nə bilim, o evin nəşəsi idi, gülü idi, çiçəyi idi. O uşaq bambaşqa idi. Qapıdan içəri girəndə hamına deyirdi, gülürdü ki, hamı şən olsun. O, qeyradi bir uşaq idi. O, bizi məhv elədi, nə bilim. Başqa uşağı, seçilmiş uşağı idi. Uşaq ən çox da mağa bağlı idi. Nə istəyirdi? Mənə deyirdi ki, anam onu istəyirəm. Mən deyirdim atasına. Heç bir atasına deməzdi, onu istəyirəm, onu istəyirəm. Nə istəyirdi, məndən istəyirdi. O ən çox mağa bağlı idi. Nə sırrı var idi, mənə deyirdi. Mən deyirdim atasına. O heç vaxt atasına heç nə istəməzdi. O qədər göz tox uşağı idi. Onun telefonu yoxdur. Deyirdim, Sami, telefonu anlaqda sənə verək. Deyirdi, yox, ana, sənə telefonu ilə oxuyur, amma mənim telefonu ilə oxuyur da. Hazırlıqlara gedir. Deyirdin, üstüda nə vaxt girsəm, onu da alarsan, telefonu istəmirəm. Əskəriyə gedəndə dedim, ay, Sami, sənə telefonu anlaq verək. Deyirdi, yox, ana, icazə vermirlər, onsuz da. Telefonu istəmirəm, gələm, sağ salamat, yeni üstüda girəcəm, onu da alarsınız. Çox göz tox uşağı idi. Bir ay, hara gedirdi, o dost kazanırdı özüylə. O, çox mehriban uşağı idi. Çox bambaşqa uşağı idi. Dostları çox idi ona. Dostları həmişə sağ olsun. Onun dostları gəlir, gedir. Öz kimi də dostları idi. İradi bir uşağı idi. Bambaşqa bir uşağı idi. Elə bir seçilmişdi. Sakit, mehriban. Ana, biz sözü icazə buyursaq, bizə də biraq şahidimizin bacısı da gözəl o bacısı da bir bizim şahidə görə bir söhbət olsun. Belə bir şeiri də var idi. Bir şeir də deyəcəkdir. Günay xanım olur adınız. Bir gözəl bacısı vardı şahidimizin. Ona görə bir şeir deyibdi. Həm istirik bacısından da bir baləcə xatirə, bir daha da şeir olacaq ki, onun qardaşına görə deyəcək, onu da eşidirik. Buyur, bacı. Mən Şəhid Xudəsanın bacısı Günayam. Mən qardaşıma, öz qardaşıma fəxr edirəm ki, qəhrəmancasına şəhid olmuşdu. Torpaq uğrunda şəhid olmuşdu. Mən qardaşıma əsr olmuş şeiri söyləmək istəyirəm. Başını ucaq... Bir dəqiqə, bravo, saxla. Bir dəqiqə, saxla. Bir dəqiqə, saxla. Haqlı deyim. Sözü veririk şəhidimizin bacısına. Həm şəhidimizə görə bir gözəl şeiri vardı. Bir də şəhidimizə görə bir xatirələri var ki, uşaqlıqdan o zamanlar ki, qardaşı ilə bərabər idi.
evdə bir yaşayırdılar. Ona görə bir söhbətlər olacaq ki, eşidirik. Günay xanım, buyur. Mən Xudeyeva Günay Səməd qızı. Mən Şəhid Xudeyev Samin bacısıyam. Mən fəxr edirəm ki, qardaşım qəhrəmancasına şəhid olmuşdu. O evə girəndə mən güldürürdü. Deyirdi, gombul, arxla bir şeydi, mən güldürürdü. Bir də şeirim var, demişim bir şeir. Qardaş, bu şeiri də burada vurgula geçəm. Bir şeiri dinlə, hamı eşitsin şeiri. Başını uca tut, şəhid atası. Vətən torpağını onlar qordu. Tarixi yazanlar tarix oldular. Samir bu vətənli qid oldu. İzi qaldı torpağında daşında. Getdikləri bu yol haqqın yoludur. Məqama yüksəldi cavan yaşında. Samir bu vətənli qid oldu. Sil gözünün yaşını şəhid anası. Axdı şəhidimin qanı qurudu. Vətən torpağını azad etdilər. Samir bu vətənin iki doğudu. Çox sağ ol, gözəl şeirin üçün ki, qardaşına görə demişdim, bir də şəhidlərimizə görə dedin. Çox sağ ol, səndən də təşəkkür edirəm. Allah şəhidimizə rəhmət eləsin. Allah sizlərə hamıza səbir versin. Çox sağ olun, təşəkkür. Sözü verir şəhidimizin qardaşına. Şəhidimizə görə gözəl xatirələr, o günlər ki, bərabər yaşayırlar. Çünki şəhidin böyük qardaşı olubdur. Sözlər deyərlər, aralarında sırlar olubdur, söhbətlər olubdur. Onlara görə söhbət eləsin. Bir də şəhidimiz, şəhid olan zaman nə hala qaldılar və şəhid olandan sonra nə sözlər eşitdilər şəhidimizə görə ki, dostları məsələn vurgulur da danışırdı şəhidimiz ki, ona görə söhbət eləsinlər. Şəhidimizi yaxşı tanıyaq, yaxşı Türk dünyası tanısın belə deyək. Çünki bizim kanalımız bütün Türk dünyasından yayımlanır. Ona görə söhbət edəsiniz. Söz sizdədir, Rəsul qardaş, buyurun. Mən Xudiyev Rəsul, Şəhid Xudiyev Samin qardaşıyam. Qardaşım uşaqlıqdan bilmirəm siz sirdaş olmuşuq. Yəni yol yoldaşı, sirdaş kimi nə dərdimi vardı ona paylaşırdım. Uşaq vaxtı belə biz məhəllədən uşaqlarımızı, biz 1999-cu ildən 2008-ci ilə NZS-də qalmışıq. Yəni düz çox olan onları çox xatırlamıram, yəni uşaq olduğum üçün. Birinci sinifdə o məktəbdə getmişəm, amma birinci sinifdə mən məktəbə gedəndə qardaşım şey yanımda oldu. Yəni birinci sinifə giriş kimi mənim şey yanımda oldu. Sonra 2008-ci oktyabrında Saxuz Ramaniyə köçdük və uşaqlığımız belə burada da başladı. İkinci sinifə bu məktəbdə getdi. Qardaşım da birinci sinifə 107 Eşəm Ərabalından 107 Sarıda orta məktəbə getmişdi. Mən üçün sinifə oxuyanda o birinci sinifə getmişdilər. Elə biz məktəbdə bir şəhər seçilirdik. Yəni, məktəb 1500 şagird var idi ova. Onlar üçün iki sarı biz idi. İki sarı qardaş biz idi. Yəni, biz sırası seçilirdik. Bir də ona görə şəhid qardaşımıza sarı komutanda deyə bilərəm. Bəli, bəli, elə demək olar. Elə məktədə biz həmişə seçilirdik. Bir də mən müəllimdən soruşdum ki, biz niyə belə seçildik? Siz elə uşaqsınız ki, yəni yadda qalansınız da, sıralı seçilirsiniz. Elə qardaşım elə bir sıra orada getdi, həmişə dost qazanırdı o. Dostları, ətrafı, yəni həmişə hər bir insanla ünsiyyət qura bilirdi. Fərqi yoxdur, necə bir insan olsun. Yəni onun ünsiyyət qurmağı məndən daha yaxşı idi o barədə. Uşaqlı görə 2012-də dekabrından 2014-cü iki boksa məşğul olmuşuq, iki qardaş bir də getmişdik. Qardaşım düzü yarışlara çıxdı, mən öz sistemimə getməyəm, mən daha doğrusu kondisyon kimi getmişdim iki boksa, kondisyonumu artırmaq üçün. Qardaşım biraz o şeyə həvəsli idi, yarışlara çıxdı. Bir dəfələr birinci yerə çıxmış və ikinci yerə də finalı buzdu. Finala məhlub oldu, daha çox birinci yerlə nailiyyətləri olmuşdur. Sonra da 2013-cü ilin yayından 2016-cı ilə kimi üzvü getmişdi. 15 saat Gəncə İlvan məktəbinə, bu 171 sayı məktəbinə üzbəyüz bəkə bilərsiniz. 15 saat Gəncə İlvan məktəbinə getmişik və orada da xatirələm, bir uşaqlıq dostumun, yəni onun atası qardaşım Yekirbəsidir, yəni Onunla biz uşaqlıq dostuyduq. Qardaşım mənim, bir də Qalib uşağın adı. Yəni, biz uşaqlıq dostuyduq. Yəni, qəşəy anlarımız olub.
Həm üzgüçülükdə də əlavə, yəni necə deyim sizə, gənclik olur, bu davadır, söz-söhbətdir, gəzmək, əylənməkdir. Bunların hamısını gördükdə, yəni yaxşı görmüşük, sevinirəm ki, yaxşı bu ilə yaşadıq. Sonra üzgüçülükdə də gedəndə bir xüsus anım var ki, mən bir futbol həvəsim var idi. Orada idmanda bir top görmüşdüm. Qardaşıma deyim ki, gəl o topu götürək. Elə topdan biz götürdük. Necə də yerə getdi. Məhəllədə həmişə biz oynadıq da. Bir qonşumuz var idi. Məhəllədə hamı çox istəyirdi onu. Sözə bir Tahir əmi var idi ki, bir qonşumuz. Onu ayrı da çox istəyirdi. Yəni, bizə də deyirdi. Deyir, hamımızı çox istəyirəm, bu uşaq deyir. Qardaşım deyərdi ki, bu xüsusi də, yəni, bu seçilirdi. Mən də deyim ki, ay Allah, deyim, ama bu inşallah, yəni, yüksək nailiyyətdir ki, mən gələcəkdə görürdüm. Yəni, belə də, necə deyim, uşaqlıqda həmişə dedik, güldük, oynadıq. Yəni, məhlədə həmişə, o necə deyirik, uşaqlıqda, indiki hal-hazırda, üçlü çox uşaqlıqda bunu görə bilmirəm. Biz gizlən pas oynayırdıq, gizlən qaç oynayırdıq, futboldu, necə deyim, və s. bir neçə oyunlar var ki, biz onu yəni, oynadıq da, yəni, biz bəlkə bu olan son əsliyik kimi deyərdim mən. Çünki gənclərdə görə bilmirəm bunu halbuki. Elə yaşadıq demək olar. Qardaşımın dostları var. Sonra qardaşım elə bir universitet hazırlaşanda onun yəni, bir yaxın dostları var idi. Hazırlıq yoldaşları var idi. Həm sinif yoldaşları, uşaqlıq dostları var idi. Elə onlarla həmişə yaxınlıq eləməyə başladı. Bizə gəlirdilər, gedirdilər. Yəni, onlar gələndə onlar gəlində şey, söhbət edirlər də, bir-birinə gedib gələrdilər. İstir həm ad gündən olsun, yəni bir-birinə gedib gələrdilər həmişə. Yəni dostlar kimi həmişə, dostlar da özü kimi idi. Yəni yaxşı, mehriban, necə deyim sizə, deyib gülən idilər hamısı. Sonra universitetə hazırlaşan günü, sonra universitetə hazırlaşan düzdür, onlar qəbul oldu, qardaşım qəbul olub. Qəbul olub bilməmək səbəb oldu ki, yəni istədiyinə deyim, istədiyinə girə bilməmişdi ki, mən şey eləyim, mən bir də yenidən hazırlaşım, universitetə girəcəm. O, qardaşım Heydərabadına Ali Hərbi Məktəb istəyirdi. Ora qəbul olmaq istəyir ki, mən zabit kimi olub yetişmək istəyirəm. Çünki qardaşım özü həvəsi var idi hərbiyə. Doğuşuna belə deyim sizə, atam 93-cü məcburi köçkün olduğu üçün, olarkən nə baş verən hadisələr bizə danışırdı atam. Yəni, orada necə çətinliklər çəkdi. Yəni, mənim iki böyük babamın özü 2-ci dünya müharibəsində iştirak etmişdi. Biri, bir böyük babam bir itkin düşmüşdü, digəri isə qazi olmuşdu, ancaq da çox keçmədən şəhid oldu, rəhmətə getdi, dünyasını dəyişdi qazi olub qayıdandan sonra. Yəni, əmim də ki, 1-ci Qarabağ müharibəsinin qazisidir, ikisi əmim. Yəni, oradan, yəni biz atam həmişə oradakı keçmişdən bizə danışırdı, biz əvvəlsən qulaq asırdıq da. Qardaşım deyir, o hərbi həvəsi oradan yaranmağa başladı. Biz atam silahlarla necə davranmalıydı, yəni hərbdəki o çətinliklərdir, biz həmişə danışırdı. Özü üçün ki, rəsidə xidmət etdi, orada olduğu üçün bizə həmişə məlumat verirdi, bizə öyrədirdi. Qardaşımın həvəsi buradan yaranmağa başladı uşaqlıq vaxtından. Hərbidə kinolara da baxardıq. Əsasən bu İmiyan var da, həmişə bilirsiniz ki, kinolar verirlər. İstə xarici kino olsun, istə milli kinolarımız. Onlar hamısına baxmışdıq da, yəni qardaşım həvəsi orada var idi. Sonra məşhur bu Türkiyə serialı, bu Söz serialı var idi. O elə həvəslə baxmışdı. Bütün serialın ki, bütün bölümlərə baxmışdıq da. Elə atamın da həvəsi, elə marağı da başladı. Elə deyib də baxırdı həmişə. Elə hər biri həvəsi onunla başladı. Sonra əsgərə getmədən öncə prosesə gəlincə, qardaşım yenə dediyim kimi, universitetə istədiyi balla qəbul ola bilməmişdi. Yəni, Heydərabadın harbi məktəbə girmək üçün. O da dedi, yenidən qərara gəldi ki, bəs mən hazırlaşım eləyim. Sonradan gözləmədiyimiz anda hərbi komand, yəni blok qoydu da, yəni alınmadı da, yəni bir sözlə. Dedi ki, qoy elə bir əsgərə gedim. Gələndə inşallah hazırlaşım, girəcəm yeni universitetə, hərbi Heydərabadın Ali Hərbi Məktəbə daxil olacağım da. Yəni, dedi ki, mən ona girəcəm. Elə əsgərə gedəndən sonra, əsgərə getməzdən əvvəl, ilk öncə, dostlarla o
əmimgilə, Rusiyada qalan əmimgilə Natsiyaya getmişdi. Sonra da uşaq dostları ilə Qəbələdə bir həftə istirahətə getmişdilər. Şəkilləri də var. Şəkillər çəkdilər, doyunca dedilər, güldülər. Yəni necə var? Sanki elə bil onlarla son görüşəcək, son görüşlər olduğu üçün elə bil belə bir vəziyyət oldu. Elə bir necə deyim sizə? Anlar yaşayır. Son elə bir hardan biləcəkdi ki, son anlarını yaşayır. Elə ondan sonra da iyunun 2021-ci ilin iyulun 28-də hərbi xidmətə yola düşmüşdür. 15 gün pürşürlər pürşürlə olan hərbi hissədə qalmışdı. 15 gündən sonra isə Qusar rayonunun Ensaylı hərbi hissəsinə yola düşmüşdü. Yəni 3 ay orada olmuş. Daha sonra da Laçın rayonunun 157 sayı hərbi hissəsinə düşmüşdü. Sonradan düşmüşdü. Oradan sonra isə hərbi hissələri hərbi hissə təmirdə olduğu üçün biraz çətinliklər çəkmişdi. Yaşadığı qaldıqları yerlə əlaqədar olaraq biraz yəni məlum səbəblərdən çətinlik çəkmişdilər. Daha sonra isə noyabr ayında 13-dən 20-sinə kimi 2021-ci noyabrın 13-dən 20-sinə kimi Qaragöldə döyüşdə iştirak etmiş, böyük şücaət göstərmişdi. O 2 dənə xüsusi təyinatlı əsgəri xilas etmiş və bir neçə erməni silahlı qüvvələrin tək silah etmişdi. Və bir neçə post almışdılar onun əsgər yoldaşları ilə bərabər. Düzdür, onun əsgər yoldaşları şəhid oldu. Mən onu yəni o mənə danışırdı ki, Rəsul, mən Allah yəni Rəsul 4 dəfə ölümdən qayıtmışam deyir. Çünki o 2 dənə xüsusi təyinatlı əsgər xilas edəndə dedi ki, getmə, Samir. Yəni öləcəksən, deyir, getmə. Amma o inatkarlığıyla qoydu, 2 dənə xüsusi təyinatlı əsgər xilas, 2 yaralı əsgəri xilas etdi. O 25 sayıb, deyir, mənə deyir ki, 25 sayırdım, uzanırdım, düşürdüm, qalxırdım, uzanırdım, 25 saniyə qalxırdım ki, əsgərlərə çatdı. Elə apardım, yara-yara şey elədim. Əsgərlərə yetişdirdim, yaralı əsgərlərə. Ondan sonra, yəni dedim ki, bu Qaragöldə böyük şücaətlər göstərmiş və hərbi xidmətdə olduğu müddətdə 160 nəfərin içində birinci yerə çıxmış. Minamiyyotçudur mənim qardaşım. Minamiyyot üzrə birinci yerə çıxmış və Qarabağ üzrə Qəsbəli qoşun komanda Münasir Babayev alnına öpüb mükafatlandırmışdı onu. Öpüb mükafatlandırmışdı və 5 günlük məzuniyyət hədiyyə etmişdi. Düz o hərbi məzuniyyəti dedi ki, mən onu ad gündə saxlamışdı. İyulun 18-də, yəni ad günü saxlamışdı. Mən gəlib bəs olun, ona günü saxlamışdım. Hədiyyə kimi gəlim gedim də, qeyd edim, elə gedim. Amma o da qismət olmadı ona. Yəni, necə deyim, su da alınmadı. Sonra da vəziyyət qarışdı, necə olsa. Qardaşım gəlir, antrenament hazırlayırdılar. Bunlar əvvəldən hazırlıqlı görürdülər. Amma nəsib olmadı. Bir sözlə qardaşım məzuniyyətə gəlmişdi. 9 ayın sonra məzuniyyətə gəldi gəlməsinə. Gəldi 10 günlü məzuniyyətdə biz onu gördük. O gəldi bizlə dostlar, sonra gəldi bizə dedi, güldü. Yəni dostlarla getdi gəzməyə. Sanki o son gəzinti kimi dostlarla getdi. Sonra müəllimlərlə görüşməyə getdi. Mərmələrlə görüşəndən sonra da isə 810 günlükdən 800 gün qaldı. Hərbi hissədən çağırdılar qardaşımı. Mən elə oldu ki, qardaşıma görüşə bilmədim. Yəni, məsələn, o mən yola salınmadım. Hələ də mən yadıma şübhə oluram ki, mən kaş görüşüb yola salardım. Mən o vaxt magistral daşıdığım üçün. Yəni, alınmadı da. Dedim, atama dedim ki, gözlüyüm gəlirim də. Sonra birlikdə yola salıb. Atam da elə oldu ki, yəni, maşın sədirəkdədir. Yol sürə-sürə atam tez çatmalıydı da, çünki vaxt məhdud idi. Elə atam elə tez bazar maşını apardılar deyən bir sözlə. Qardaşına görüşə bilmədim. Evə gələndə gördüm ki, yeməyə yarımçıq qalmışdı. Onu xoşladı, yemək bir yarpaq dolması idi. Fayta salatı idi, yəni bizim dilə desə, namı deyə stalistə salat. Spaza dolması. Yəni, xoşladı yeməklər. Pomidor yumurta, xoşladı yeməkləri bu. Bir də onun bir xüsusiyyəti var ki, səhər duranda pendişirin çay mütləq yeyərdi.
Yəni adam deyir məsələn günortan vaxtı keçir, məsəl üçün deyir mən ancaq yemək yeyim. O elə deyil. Saat neçə durursun? Kendi şirin çayı mütləq yerdi. Stəkanları yəni şirin çayı qarışdıran həmişə sadə rəqəm əksinə qarışdırdı. Biz belə sadə rəqəmlə qarışdırıq normal. O tərsinə qarışdırdı. Onun da belə bir xüsusiyyəti var. Həmişə baxırdı ona. Dedi nədir sən atam dediyin deyəsən mə. Onun elə o sözü ağlımda gəlir hərdən pis olan. Sonra bakalavrdan məzun olan günü iyulun 5-də mən 2022-ci iyulun 5-də mən məzun olanda bəs Samir dedim ki, lan biraz tez gəl, mən sənə aparım məzun günü. Dedi, valayası bıraxsalar gələcəm, çalışacağım gəlmək. Çünki icazə verdilər. Elə da oldu, gələnmədi. Mən yəni şəhid olan günü isə avqustun atam getdi avqustun 4-ünə əlaqə saxlamışdılar. Danışmışlar ki, yaxşıdır atam, məndən narahat olmayın, nigaran qalmayın. Elə avqustun belə səhər, çünki avqustun axşam 4-dən səhər 5-ə keçən səhər 6-ya kimi orada dağı yara keçmişdilər də, yəni ilk döyüş tapşırı yerinə yetirmək üçün getmişdilər. Sonra atam avqustun 5-i saat 10 yarısında atam qardaşımla əlaqə saxladı. Ki, bəs atam yaxşıyam, nigaranam. Elə ondan yarım saat sonra, yəni daha doğrusu 1 saat sonra hadisə baş verdi. Yəni şəhid zirvəsi yüksəlmişdi. Mən saat 2-nin yarısı bilmişəm. Yəni mən həmin gün işinə əlaqədar bir yerə getmişdim deyə dost qardaşım dostu zəng elədi. Yəni bir xəbərə bax, WhatsApp-ına atmışdılar. Özü xəbəri paylaşım Bakı saytı. Yəni etibar mənbələrdə, yəni bu xəbər yalanmı olmur heç bu. O adı gördüm. Əlim telefon əlimdən yerə düşdü. Yəni bildim başıma qaynar su töküldü. Mən gün panik düşdü. Ağlayırdım ki, mən necə deyəcəm evdəkilərə? Qohum yanımda həmin günü. Mən heç nə deyəcəm, nə atama deyə bildim, nə anama da. Qorxu içinə düşmüşdüm də, nətər deyəcəm. Yəni, atamın bacalarına zəng eləmişdim. Daha doğrusu onun bacalarının bacısı oğlu mənim yanımdaydı. O zəng elədi dayısına ki, bəs mənə danışdım ki, atasam, mən nətər deyim atamı, deyə bilmirəm, əlim titriyirdi qorxudan. Gözümdə nə yaş tökür. Dedilər ki, mən də dedilər ki, Rəsul, inanma, yalandır. Yəni, o da xəbərdir, inanma, yalandır, paylaşıblar. Ta ki, o, gəldim o evdə ki, maşından ki, taksan gəlində o maşına yığışdı qapının ağzına. Onda gördüm ki, şəhid oldu, yəni şəhidli zirvəsi yüksəlmişdi. Amma mənə də hərdən istəyən məqamın biri odur ki, bakalav da məzun oldum, o yanımda olmadı. Aynı çox məzun diploma alanda da o mənə çox pis edir. Çünki mən diploma alanda sentyabr ayında almışdım, qardaşım avqustun 5-də şəhid oldu. O ən çox pis mənə orada təsir elədi. Ki mən 4-dün sonra qardaşımı itirəcəkdim. Mən bunu görəcəkdim 4-dün sonra. Sonra magistra qəbul olanda qardaşımla elə bir mən magistra iyul ayında qəbul olmuşdum. Qardaşıma zəng gəldim, əlaqə saxladım ki, bəs sanırım mən magistra gedim. O sevinmişdi. Sevindi ki, Allah sağ şükür, yaxşı qəbul olundu. O da sevindi ki, elə bir sonra hər bir yəni bura deyir ki, mən bura sənə görə yerdi. O mənə bir şey deyirdi o sözü. Mənə deyirdi, deyir, bu çətinliyə dözənməlisən. Tap gəlim. Mənim adıma çox sevinmişdi. Yəni, bakalım deyən deyim ki, diploma olan gün mən həmin gün çox pis toxundu ki, o yanımda deyil. Çünki mən birinci sinifə girəndə də yanımdaydı. 11 sinifə bitirəndə də yanımda, məktəbdən məzun olduğu gün yanımda oldu. Bakalavr girəndə də yanımda oldu. Universitetə girən gün mənim yanımdaydı. Çünki universitetə imtahan verməzdən bir gün əvvəl atamla qardaşımla üçümüz çıxmışdıq. Axşəhər bulvarına getmişdi. Hələ də yadımda da. Axşəhər bulvarına hələ də deyidi, gəzdik, dedi ki, mən səhər üçün imtihan verəm ki, psixoloji vəziyyətim yaxşı olmalıdır. Yəni, tam bizə ona yaparmışdı. Həmən gün atamla dedik də, güldük də, bizi yəni, restorana apardı. Üçümüz də, atam, mən qardaşım.
En yadda kalan hatırlarımdan biri bunlardan biriydi. Elə sonra bakalavda məzunun günü o mənə laf pis təsir elədi ki, o yanımda yoxdur artıq. Elə magistrana məzunu heç vaxta yanımda olmayacaq. Necə çox deyim? Sağ ol qardaşımız, Allah qardaşımıza, qardaşıza rəhmət eləsin. Çünki öz bilirsiniz ki, qardaşınız böyük bir zirvədə, bir uca bir zirvədədir. Yəni şəhid olub. Şəhid olmaq hər adama qismət olmaz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də şəfa versin. Çox sağ ol gözəl söhbətlər üçün, qardaşıma görə gözəl xatirələr üçün. Təşəkkür edirəm. Sağ ol. Mənim sevdiyim vardı. Mənim sevdiyim vardı. Ana, mən şəhid oldum, yerim gözəldi, zəki ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən sağ olsun İlahi, əsgərlərimizi qoru Vətən sağ olsun Məni çox deyiləcək Sözlərim vardı Ürəyim